Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, vətən müharibəsi Azərbaycanın böyük qələbəsi ilə sona çatdı və vətən müharibəsi dövründə biz Qarabağla əlaqədar çoxlu sayda verilişlər təqdim etdik. Bugündən etibarən isə bu layihə hələ başlamadan öncə nəzərdə tutduğumuz kimi Azərbaycan xalqının, Azərbaycan tarixinin ən qədim dövrlərindən başlayaraq sizin dilinizdən öyrənəcəyik. Yəni, Azərbaycan tarixinə sıfırdan başlayacaq. Azərbaycan tarixinin erkən dövrlərdən, müasir dövrə qədər, lap elə bax, bugünümüzə, bu saatımıza qədər tədqiq edilməsində, tədrisində, çatdırılmasında boşluqlar nədən ibarətdir? Gəlin bunları açaq, ondan sonra artıq konkret dövrlərə və hadisələrə keçək. Əvvələ mən onu bildirim ki, bizə Azərbaycan xalqının öz zəngin tarixi ilə biz tanış olmamışıq uzun zaman. Bundan bizi məhrum eləyiblər. Məhrum eləməyin kökündə, mahiyyətində dayanır ki, bu xalq öz tarixinə sahib çıxarsa, bu xalq özünün qüdrətli tarixi şəxsiyyətlərinin kim olduğunu bilərsə, öz imperiyalarının tarixini öyrənərsə, o xalqla hesablaşmaq lazımdır. Onu kölə kimi süründürə bilməzsən. Yəni, buna görə bizi tariximizdən məhrum eləyiblər. Nə vaxt başlayıb bu iş? Azərbaycanın dövlətçilik tarixi aradan qaldırılığından sonra. 1813-28-ci illər Azərbaycan iki imperiya arasında bölüşdüyündən sonra həm şimalda, həm canubda bizim xalqımıza qarşı sistemli bir siyasət yeridilib. Yəni, bu xalqı əridib, məhv eləyib, yer üzündən silmək, onun zəngin torpaqlarına, mədəniyyətinə, tarixinə sahib çıxmaq. Yəni, bu baxımdan bizə tamam başqa bir tarix sırınıb. Bizim özümüzün oxuduğumuz zamanlarda bir kərfiş kimi sarı eseri tarixi kitabı uşaqlara təqdim olunurdu. O eseri tarixi kitabının içərisində o tarix ancaq Rusiyanın, Çar Rusiyasının, Uran dövlətçilik tarixi ilə başlanılırdı və bizə onu öyrədirdilər, eserinin tarixi və eserinin yaraması tarixini. Haradasa xırda şiriflə bir də Azərbaycandan bəhs olunda, yəni burada vaxtı ilə İran Midiya İmperiyası olub, vaxtı ilə İran İmperiyaları olub və bizim xalqımızın mənşəyi də Türk mənşəli olması bizə unutdurulurdu. Yəni, qısa məlumatlar verilirdi, amma biz tarixi ilk mərtəbəsindən, bayaq siz dediniz ki, ən qədim dövründən başlayacaq, bizim tariximiz ən qədim dövrlərindən başlanmayaraq bizə bu cür yad bir tarix sırınırdı. Yəni, bu məsələ bizim üçün olduqca bu gün önəmlidir ki, biz öz tariximizə qovuşmalıyıq. Yəni, bu baxımdan əlbəttə bizim ən başlıca boşluqlardan biri bizim mənşəyimiz problemidir. Bizim mədəniyyət tariximiz formalaşmağa başlayanda bizim qobustanımız, ondan sonra bizim azıq antrop, bizim qədim tariximiz artıq yer üzündə olanda formalaşması İlk insanların bu ərazidə baş verəndə, dünyanın o biri yerlərində, bizə tarix öyrədilən yerlərdə hələ insanlar tarixin nə olduğunu bilmirdilər. Burada qədim şərq, ipəkçilik yolu, ipək yolu, ondan sonra Hindistan, Azərbaycanın qədim mədəniyyəti. Yəni, bu şeylər bizim xalqımıza unutdurulurdu. Mənşə məsələsi ilk növbədə. Bizə təqdim edirdilər ki, biz bu Cənubi Qafqazın doğma aborigen əhaləsi deyilik, bu torpağın qədim sakinləri deyilik, haradansa gələn yırtıcı ordalarıq. Yəni, bu yırtıcı ordalar gəh Mərkəzi Asiyadan gəlmə ordaları hesab olunurdu. Əfqanistana biz aparıb sarıyırdılar, Pakistandan, Hindistandan gələn ordalar olduğumuzu sarıyırdılar. Yəni, biz buranın aborigen, yerli əhalisi deyilik. Digər bir tərəfdən, biz Türk etnosu deyilik. Yəni, bu məsələ ən ciddi məsələdir. Çünki bizim son Azərbaycan prezidentinin tarixlə bağlı son dərəcə uğurlu siyasətində bir məqamı mən bu nöqtədə bildirmək istəyirəm. Naxçıvanda Türk Respublikalarının toplumu olanda, zirvə görüşü olanda orada da bildirdi. Və bütün çıxışlarında bildirilir ki, bizim Zəngəzurun əldən getməsi Türk dünyasının parçalanması deməkdir. Qərbi Zəngəzurun Ermənistan adlı dövlətə, bizim ərazimizdə yaradılan dövlətə birləşdirməsi Türk dünyasının parçalanması və bizim qardaş bir millət, iki dövlət Türkiyədən ayrı salınmağımızdır, Mərkəzi Asiyadan ayrı salınmağımızdır. Yəni, bu siyasətin kökündə də o dayanır ki, biz ümumiyyətlə Türk deyilik. Yəni, bu ərazidə burada Türk sözünü işlətmək bizə qadağan edir. Mən ilk Azərbaycan Ensiklopediyasının yaradılması Rəsul Uzeyin işləmişəm. Bu barədə gələcək söhbətlərimizə bildirəcəyim. Biz ensiklopediyaya adicə toplu sözünü işlədə bilmirdik. Sovet hakimiyyəti illərində ensiklopediya toplu sözünü işlədən kimi bizə deyirlər pan-türkistsiz. Azərbaycan tarixinin görkəmli şəxsiyyətləri salında filan. Biz uğur sözünü işlədə bilmirdik. Yəni biz uğur sözünü işlədən kimi deyirdik, yox, siz pan-türkistsiz.
yarım metre uzunluğunda müvaffaqiyyət sözünü işlətməlisiniz. Uğur sözü bizə haramdır, çünki o Türkiyədə işlədilir. Yəni, bizim bu Türk kökümüz bizə qadağan edilmişdir. Azərbaycan xalqı dünyanın o xalqlarındandır ki, o dünyanın ən böyük imperiyalarını yaradıb. İmperiyalar yaradan xalqlar isə dünyanın qədim mədəniyyət yaradan xalqlar olur. O xalqlar təkcə özlərini idarə eləmirlər, qonşu əraziləri də idarə edirlər, dünyaya mədəniyyət yayırlar. Yəni biz mərkəzləşmiş dövlət göyə yaratmamışıq. Biz Səfəvilər dövləti Azərbaycanın mərkəzləşmiş dövlətidir. Bunu biz dərsliklərə salınca oddan alovlardan keçmişik. Bəlkə də biz buna nail ola bilməzdik Heydər Əliyev olmasa. Bəlkə sonra İlham Əliyev Heydər Əliyevin siyasi varisi kimi məsələlər üzərində ciddi dayanmasa. Biz bunu eləyə bilməzdik sadəcə olaraq. Siz təsəvvür eləyin ki, bundan böyük nə faciə ola bilər? 16-cı əsrdə, 17-ci əsrdə bu yer kürəsinin taleyini 3 böyük imperiya həll eləyirdi. Hələ o mərkəzləşmiş Rus dövlət deyilən dövlət ortada yox idi. Hələ böyük Moskva knyazlığı idi. Amma onda bizim Səfəvi imperiyamız vardı. Ondan qabaq Ağqoyunlu imperiyamız vardı. Və dünyanın taleyini Səfəvi imperiyası, Osmanlı imperiyası, bir də Habsburg monarxiyası, Alman imperiyası həll eləyirdi. Bütün məsələləri. Ağqoyunlu imperiyası 30 dövlətlə beynəlxalq əlaqələr yaratmışdı. Diplomatlarımız dünyanın hər yerinə getmişdi. Hər yerdən bura səfirlər göndərmişdilər. Səfəvi dövlət dünyanın bütün ölkələrinin əlaqələr yaratmışdı. Böyük elçilər heyəti göndərilmiş dünyanın hər yerinə. Bu bizim imperiya, dövlətçilik tariximizdir. Azərbaycanın ən qədim dövrü Azıq mağarasından ta dövlətlərin yaranması. Yəni mən nəzərdə tuturam ilk tutaq Azıq mağarasında ilk insan qalıqların tapılması və dünyada da bu üçüncü belə yerlərdəndir. Sonra müəyyən dövrlər keçdi, Tunç dövrü, Dəmir dövrü və gəlib çıxdı ilkin dövlət qurumlarına, Arad Dağlı Bikuti, Manna dövləti, Midiya və nəhayət, yəni mən biraz vaxtı qabaqlayıram, iki böyük dövlət yarandı, Albaniya, Atropatena. Bu təkamül dövrünü qısaca da olsa bizə izah edin. Bizim qədim dövlətçilik tariximizin biz yenidən öyrənirik. Və yenidən xalqımıza təqdim edirik. Siz təsəvvür edin ki, bu tarix institutu deyilən institutda bizim qədim dövrümüzü öyrənməkdən ötürü qədim dillərə yiyələnmək lazımdır. Xüsusilə mixi yazılara yiyələnmək lazımdır. Amma bizim qədim tarix şöbəmiz, qədim tarixi ümumiyyətlə iki əsərlə biz təqdim eləmişik indiyə qədər. Onlardan birisi İqrar Əliyevin İstoriya Media Tarix əsəri, bir də Diakonovun Media Tarix əsəri. Əlbəttə, öz dövrlərində o tədqiqatların o səviyyəsinə uyğun olaraq bu iki əsər yazılıb. Və bu iki əsərin də mühüm xüsusiyyəti ondan ibarətdir ki, o dövrün tarixə baxışını əks etdirir. Və bugün bununla kifayətlənmək olmaz. Biz bugün bununla ona görə kifayətlənə bilmərik ki, bizim tariximiz Midiya ilə başlamır. Ona qədər bizim zəngin tariximiz var. Siz sualı çox sərrəst qoydunuz. Mahiyyət nədən ibarətdir? Biz dövlətçilik tariximizə sahib çıxmaqdan ötürü, biz buranın aborigen xalqı olaraq bizi bura bağlayan ən qədim kökləri öyrənməliyik. Və bu regionun, Cənubi Qafqazın, İran yaylasının, tarixi Azərbaycan torpaqlarının, Babilistana qədər, o sivilizasiyanın mərkəzlərinə qədər ən qədim etnosları Azərbaycan etnoslarıdır. Kutilərdir, Lullubilərdir, Turukku tayfalarıdır. Ondan sonra Hürrilər də, Mantiyanalılar, bunların da müəyyən qədər iştirakı var. Bizim bu üç qədim etnosun tarixinin öyrənilməsinə böyük ehtiyac var. Və bunu öyrənmək üçün də biz ilk dəfə burada tarixin üstündə başladıq mixi yazılarının öyrənilməsinə. Bizim qədim tarixdə ilk dəfə olaraq iki magistr götürdük və onlara artıq mixi yazılar öyrədilib və o şöbədə üç problemin üzərində işlər qurulub. Mixi yazılar, qədim mənbələr vasitəsilə buranın qədim etnoslarının tarixi. Siz məsələn tamamilə doğru qoydunuz. Bizim dövlətçilik tariximiz erdən qabaq 4-cü minliyin sonları 3-cü minliyin əvvəllərindən başlayır. 3000, 5000 bundan qabaq da bizim dövlətçilik tariximiz. İndi buyurun dünyanın bir çox dövlətlərinin tarixini izləyin. Görün Azərbaycan xalqının dövlətçilik tarixi nə qədər zəngindir. Və bu zənginlik sadəcə olaraq bizim bu etnoslarımızın, etnik birliklərin, dövlət qurumlarının tarixi deyil. Bunların dövlətçilik mədəniyyətinin tarixidir. Məsələn, Qutilər, Azərbaycan etnosu olan Qutilər, sivilizasiyanın mərkəzlərindən biri olan Babilistanı ələ keçirmişlər və iki çay arasında 100 ilə qədər hökmranlıq eləmişlər. Bugün iki çay arasında qədim mədəniyyət hövzəsində Babilistanda Quti əfsanəsi deyilən əfsanə yayılır. Yəni,
o hökmdarların seçilməsi qaydasını orada tətbiq ediblər. Biz dünya mədəniyyətinin, sivilizasiyasının formalaşmağa başladığı mədəniyyət mərkəzini idarə eləmiş qədim Azərbaycan etnosları. Qutilər, Lullubilər, Turukilər, Mesopotamiyanı. Və bizim o regionda Elam dövlətimiz olub. Yəni, biz tarixin bu qədim qatlarını araşdırırıq indi. Və bu qədim qatlar araşdırılarkən nəticə bir nəticə var. Yəni, o yerdəki bizə ciddi zərbələr vurulub, buna aydınlıq gətirilir. Dünyada heç bir etnos, bəzi etnoslara çıxmaq şərti ilə tayfa birlikləri dövründə daimi bir yerdə əyləşməyiblər. Yer dəyişmələr olub. Dünya tarixində bunlar var. Ona görə də tayfa birliklərinin konkret ərazisini də müəyyənləşdirmək, çizmək mümkün deyil. Amma bir şey aydındır ki, bu böyük İran yaylası, Cənubi Qafqaz, tarixi Azərbaycan torpaqları, Mesopotamiyaya qədər ən qədim mədəniyyəti bizim ulu babalarımız yaradıblar. Bizim və ilk dövlətləri də burada biz yaratmışıq. Və dünya sivilizasiyasının mərkəzində biz idarə eləmişik. İndi biz tədqiqatlar aparırıq, gedir Şumer mədəniyyətini. İndi bizim bu qədim tarix şöbəsində araşdırmalar aparırlar. Orada 40-a qədər qədim türk sözlərini artıq Şumer mədəniyyətində aşkar eləmək mümkündür. Yəni bu olduqca çətin məsələdir. Çünki o zaman bizim toplu halda mədəniyyəti araşdırmaq mümkün deyil. Şəxsiyyət adlarını, təsərrüfat alətləri. Bunları araşdıranda gedib nələrə çıxırıq biz? Biz ona çıxırıq ki, bu gün biz xalqımıza deyə bilərik ki, harada bir ərəb mənşəli söz görsəniz, düşünməyin ki, ərəb xilafət dövrünə keçib. Biz ərəb xilafətinin işğallarından çox əvvəl Babilistan vasitəsilə İran yaylasında dövlətlərimiz yanında Sami-Hami xalqlarının əlaqələrimiz olub. Oradan o qutilərin də, qədim mədəniyyətimizdən də, oradan da o sözlə bizim dilimizə, bizim leksika fondumuza keçib gəlir. Yəni, xilafətdən əvvəl bizim bu geniş əlaqələrimiz olub. Bu bizim dövlətçilik tariximizdir. Bizim dövlətçilik tariximiz oradan. Bunların hamısı Azərbaycan xalqının təşəkkülünü iştirak eləyiblər. Avropanın tarixindən bəhs eləyəndə biz deyirik ki, bəli, İngiltərənin ən qədim tarixi keltlərlə bağlıdır, Britaniya britlərlə bağlıdır, ad da oradan götürülür, Britaniya krallığı. Orada onu götürürük, amma Anglo-Sakslar olanı işğal eləyiblər. Aydın məsələdir, o sonraki qatdır. Amma orada keltlərin tarixi, Fransada qalyalıların tarixi, belqlərin tarixi hər yerdə qəbul olunur. Bəs mənim Azərbaycanda qədim Azərbaycan tayfalarının tarixi lazımınca araşdırılmayıb. Bax, bunun üzərində dayanırıq. Niyə dayanırıq? Ona görə dayanırıq ki, bunlardan çox sonra, 2000 il sonra, eramızdan qabaq, 1-ci minliyin əvvəllərində İran tayfaları bu ərazilərə yol açıblar. Ona qədər bu yerlər qədim Azərbaycan tayfalarının mədəniyyət yaratdığı, dövlət yaratdığı yerlərdir. Bu bizim tariximizdir. Biz ona sahib çıxırıq. Yəni, İran etnoslarının burada yayılması sonra... İndi bunun mənası nədən ibarətdir? Bunun mənası ondan ibarətdir ki, bəzi fars şovinistləri iddia eləyirlər ki, Azərbaycan cənub torpaqlarında İranda yaşayan o aborigin, özünün türk adlandığı xalq güya qədim İran tayfasıdır və sonradan onların boğazına türk dili yerilib. Yalandır bunların hamısı, tarixə böhtandır. Ona görə də tarixdə hər şeyi yerinə qoymaq lazımdır. Bax, reallığı yerinə qoymaq lazımdır. Reallıq odur ki, Qutilərin tarixini, Lullubilərin tarixini, dövlətçilik tariximizi biz oradan başlamalıyıq. Oradan başlayırıq. İkinci qat, bəli, İran etnosları burada məskən salanda o İran təsiri o tayfaların içərisində yayılmağa başlayıb. Və asimilasiya prosesi də gedib. Amma o tayfaların mədəniyyəti etməyib. O tayfaların qanı, tarixi bizdə var. İndi bundan sonraki tarixə. Tutaq ki, bu tarix öyrənilməyib, bunu bizdən alırlar, əlimizdən almağa çalışırlar. Ala bilməzlər, bizim real tariximizdir. Və biz bunu araşdırırıq. Amma bundan sonraki tarixdə baxın, nələr düz öyrənilməyib. Media tarixi. Media tarixini çoxları İran tarixi kimi təqdim eləyiblər. Və bu cür də cəmaatın beynində formalaşmışdır. Amma doğru deyil bunların hamısı. Baxın, qədim kimmerlər, skiflər, saklar, bunlar hamısı qədim Midiyanın, buradakı dövlətlərin əsas əhalisi olub. Və bizim xalqımızın formalaşmasında iştirak eləyiblər. Mannanın əhalisinin canını təşkil eləyiblər. Almaniya əhalisinin əsasını təşkil eləyiblər. Hunlar, Xəzərlər, saklar, skiflər, kimmerlər. Bu tarix hamısı qırağa qoyulub. Və ona görə də bu tarix təhrif olmuş halda bunların hamısında bizim dövlətçilik mədəniyyətimiz var. Biz o mədəniyyətə sahib çıxırıq. Yəni ikinci bu məsələni biz öyrənirik. Və qədim türk etnoslarının tarixi. Bu gün kimi aydın bir məsələdir ki, İslam dininin yayılmasından sonra burada bizim etnoslarımız müxtəlif
Türk etnoslarının çoxluq təşkil edən və qeyri-Türk etnoslarının vahid xalq kimi formalaşmasında İslam birləşdirici rol oynayıb. Amma bəs İslamdan qabaq, Şimal-Cənub. İslamdan qabaq, Şimal-Cənub torpaqlarımızda, bütün bu torpaqlarda Türk etnoslarının qılıncı, siyasi gücü, dövlətçilik gücü Şimallı-Cənublu bütün Azərbaycan torpaqlarını birləşdirib. Və artıq xilafət dağılanda sacilər dövləti bütün Azərbaycan ərazisini birləşdirmişdir. Xilafət dövründə, baxın, Peyğəmbərimizin zamanında İslam burada necə yayıldı? Burada İslamdan qabaq tanrıçılıq, qədim Türk xalqlarının dini, tanrıçılıq, tanrıçılıq Koreya qədər yayılıb. Hər yerdə toğru, tanrı, tengri, tanrı, yəni tək Allahlı dini qədim Türklərin burada yayılmışdır. Azərbaycan torpaqlarında, əksəriyyətdən xüsusilə düzən yerlərdə tanrıçılıq yayılmışdır. İndi baxın, bugün Azərbaycan xalqı Allah-u Teala, İslamdakı Allah-u Teala ilə öz tanrı, baş Allahını birləşdirir və sinonim kimidir. Allah-u Teala eləmiz, Allah'la tanrını, Allah yolunu açsın, tanrı belini qırsın. Yəni bu Allah'la tanrını sinonim kimi saxlayırıq. Yəni bu tarixdir, bu real tarixdir. Təşəkkür edirik. Maraqlı tarixi bilgilərə görə və növbəti buraxılışımızda qaldığımız yerdən davam edəcəyik. Real TV-də Azərbaycan tarixini Yaqub Mahmudovu öyrənirik. Salamat qalın.